Bismillahirrahmanirrahim. Rahman ve Rahim olan Allah'ın adıyla. Bir daha her birinizi hoş gördük. Müslüman kardeş ve bazılarım. Bugünkü mövzumuz şer'i hükümlerde heyvanın kesilme kaydaları olacaktır. Bildiğiniz gibi karşıdan kurban ayı gelir. Hem kurban keserken hem diğer günlerde Allah'la əhd-i peyman eden insan nəzir edərkən, nəzir qurbanı kəsərkən, qurbanın xüsusi kəsilmə qaydaları var. Əti halal olan heyvanın xüsusi kəsilmə qaydaları var ki, onları bilmək hər birimizə vacibdir. Yəni, bir insan əgər qurbanlıq kəsdirirsə və yaxud da əti halal olan heyvan kəsirsə, mütləq bu qaydaları bilməlidir. Birincisi bundan ibarətdir ki, bir insan əgər qurban kəsirsə və yaxud da hər hansı bir insanı vəkil tutub onun qurbanını kəsirsə, ilk olaraq vacib hökmdən biri bundan ibarətdir ki, həmən kəsən insan müsəlman olmalıdır. Yəni, qeyri-müsəlman qurban kəsə bilməz. Məsələn, bir insan əgər İslamı qəbul eləmirsə, əgər bir insan müsəlman deyilsə, Allahı və Peyğəmbəri qəbul etmirsə, belə bir insanın kəsdiyi qurban təbii ki, pak ola bilməz. Ona görə şəri hökmlərdə gəlmişdir ki, heyvanı kəsən insan şərtlərdən birincisi bundan ibarətdir ki, mütləq şəkildə müsəlman olmalıdır. Və ikincisi bundan ibarətdir ki, kəsilən heyvanın boğazı qibliyə düşməlidir. Yəni, qibliyə üzün tutaraq, heyvanın boğazını qiblə səmtinə, qiblə tərəfinə döndərərək, müqəddəs Kəbə evinə tərəf, yəni, ondan sonra heyvanın başını kəsməlidir. Əgər bir insan qibləni təyin etmədən, elə hansı tərəfə gəldi, heyvanı ya yerə yıxa, ya hər hansı bir müəyyən şəraitdə heyvanın başını kəsə, təbii ki, o heyvanın əti pak sayılmaz. Yəni, əti haram olar və müsəlmanlar o heyvanın ətindən istifadə edə bilməz. Ona görə mütləq şəkildə heyvanı kəsməmişdən öncə qiblə təyin olunmalıdır, Kəbə evi təyin olunmalıdır. Yəni, müsəlmanlar ki, o Kəbə evinə üst tutub namaz qılırlar, ibadət edirlər və biz heyvanları, qurbanları kəsərkən də mütləq şəkildə istiqaməti, qibləni təyin edəndən sonra o heyvanın başını kəsməliyik. Üçüncüsü bundan ibarətdir və ən önəmli məsələlərdən biri bundan ibarətdir ki, heyvanın başını kəsməmişdən öncə elə ki, kəsən müsəlmandır, birinci qayda, ikinci qayda qiblə təyin olundu. Təbii ki, üçüncü əsas önəmli məsələ bundan ibarətdir ki, heyvanın başını kəsməmişdən əvvəl ya qurbanın başını kəsməmişdən əvvəl mütləq şəkildə Allahın adını dilə gətirmək vacibdir. Yəni, Bismillahirrahmanirrahim deyəndən sonra Allahın mübarək ismin xatırlayandan sonra, yad edəndən sonra həmən heyvanın başını kəsmək olar. Amma bir insan əgər bu işi görmürsə, qibləni təyin edir, Bismillah demədən o heyvanın başını kəsirsə, o zaman diqqətli olmaq lazımdır və belə olan halda o heyvanın ətindən uzaqlaşmaq lazımdır. Dördüncüsü bundan ibarətdir ki, heyvanın başı kəsilərkən vacibdir ki, boyun ətrafında olan dörd damarın dördü də kəsilsin. Bəzi hallarda, məsələn, ola bilər görünsün və yaxud da hər hansı bir yerdə bizim qarşımıza çıxsın. Bəzən görsən, ev heyvanlarında olur. Məsələn, bir adam toyuq və yaxud da hər hansı bir ev heyvanından kəsir. Məsələn, kət yerlərində və yaxud da hər hansı bir yerdə dincəlmək üçün gedib, orada istəyir ki, bir ev heyvanlarından özü onu başını kəssin və rahat şəkildə
istifadə eləsin. Onun üçün mütləq vacibdir ki, 4 damarın 4-ü də kəsilsin. Bəzi hallarda biz görürük ki, məsələn, o heyvanın başının məsələn, yarısı kəsilib, yarısı qalıb bədənin üstündə. Olmaz. Tamam şəkildə kəsilməlidir və 4 damarın 4-ü də bədəndən ayrılmalıdır. Mütləq şəkildə. Və beşincisi bundan ibarətdir ki, kəsici alət, ki, o heyvan ki onun başı kəsilir, kəsici alət dəmir olmalıdır və iti olmalıdır. Bəzən, məsələn, dəmir olmayan vasitələrlə yəni heyvanın başını üzmək və yaxud da heç dəmir olmasa da, başqa bir vasitə olmasa da, tutaq ki, xırda məsələn heyvanlar var ki, ev heyvanları kimi əti halal olan heyvanlar, məsələn, başın qopartmaq bədənindən üzmək, belə bir şeylər həm günahdır, həm də ki, o heyvanın əti murdardır. Yəni, mütləq şəkildə belə şeylərə yol vermək olmaz. Yəni, əgər o heyvanın başı kəsilirsə, kəsici alət dəmir olmalıdır və iti olmalıdır. Əziz izləyicilərimiz, dediyimiz bu qaydalar bir daha bunu göstərir ki, hər bir insan ya qəssəf vasitəsi ilə heyvanı kəsən bir insan vasitəsi ilə ya özü tək başına hər hansı bir heyvanın başını kəsirsə, mütləq şəkildə diqqətli olmalıdır və bu qaydalara əməl etməlidir. İnşallah qarşıdan qurban ayı gəlir, bizim xalqımız, millətimiz, insanlarımız, Allahın qulları, Allahın bəndələri qurbanlar kəsib, kasıb insanlara, yoxsul insanlara və ehtiyacı olan insanlara paylayacaqlar. Allah təbarək və təala bütün kəsilən qurbanlarımızı qəbul etsin və Allah təbarək və təala inşallah ömrümüzdə sonuncu müqəddəs mübarək qurban bayramında qurban kəsməyi son qərar verməsin. Yəni, hər il mübarək Ramazan ayında qurban kəsib xalqımızın, millətimizin, əzizlərimizin qurban kəsib paylamağın Allah təbarək və təala xalqımızın millətə, millətimizə və sizlərə, bizlərə qismət etsin. Əziz izləyicilərimiz, bugünkü verilişimiz də inşallah başa çatır. Gələn görüşlərə dək Allah hər birinizdən razı olsun, Allaha əmanət olun. Sağ olun, sağlığına qalın.